İqtisadi İslahatlar Mərkəzində 2019 ixracıya dəstək layihəsi üzrə maarifləndirici tədbir keçirilib. Bir pəncərə ixracıya dəstək mərkəzinin rəhbəri Nicat Hacızadə bildirib ki, tədbirin keçirilməsində məqsəd sahibkarlara gələn il üçün göstərilən xidmətlər haqqında məlumat verməkdir. Eyni zamanda bu il olduğu kimi gələn ildə ixracı artırmaq üçün sahibkarların işini asanlaşdırmaqdır. Həmçinin 2019-cu ildə tətbiq olunan yaşıl dəhliz haqqında sahibkara daha ətraflı məlumat verməkdir. Yaşıl dəhlizdən kimlər istifadə edə bilər? Elektron növbə ilə bağlı bu barədə Dövlət Gömrük Komitəsi tədbiri keçirdi və bu barədə məlumat verdi. Biz də bu məlumatı istəyirik sahibkarlarla bölüşək və bundan əlavə də qarşıdakı müddətdə bir pəncərə ixracıya dəstək mərkəzində fəaliyyət göstərəcək müvafiq maliyyə institutlarının və bundan əlavə faktoring, akreditiv, ixrac kreditləri, inkasso xidmətləri ki, hansı ki dünyada müasir ticarət maliyyə alətlərini özündə ehtiva eləyir və biz bu arada məlumat verəcəyik ki, sahibkarlar 2019-cu il müddətində bu xidmətlərdən necə istifadə edə bilərlər.